Rusiya Prezidenti Vladimir Putin NATO hərbi qulluqçularının Ukrayna müharibəsində birbaşa iştirak etdiyini açıqlayıb. BRICS-in Kazan sammitinin yekunlarına dair mətbuat konferansında aktual məsələlərdən danışan Putin, Qərbin fəal şəkildə Ukraynanı silahlandırdığına diqqət çəkib. O bildirib ki, Ukrayna ilə müharibədə eskalasiyaya səbəb olan da elə Qərb ittifaqıdır. Rusiya Prezidenti Kurskda davam edən əməliyyatlara da toxunub və Ukrayna ordusunun 2000-dən çox hərbi qulluqçusunun burada mühasirəyə düşdüyünü açıqlayıb. Vladimir Putin Şimali Koreya hərbçilərinin Rusiyada olduğunu da təkzib etməyib. Rusiya Prezidenti Şimali Koreya qoşunlarının xüsusi əməliyyat zonasında olması ilə bağlı peyk görüntülərinin yayılmasına görüntülər ciddi bir şeydir. Əgər varsa, bu nəyisə əks etdirir deyə münasibət bildirib.